Bir gün Hazreti Süleyman aleyhisselam qarışqadan bir illik yeməyinin miqdarını soruşur. Qarışqa da "Mən bir il içərisində sadəcə bir buğda dənəsi yeyirəm" deyə cavab verir. Cavabın doğruluğunu yoxlamaq istəyən Hazreti Süleyman qarışqanı şüşə bir qabın içərisinə qoyur. Həmin qabın içərisində onun yanına bir dənə də buğda dənəsi qoyaraq hava keçəcək şəkildə qabın ağzını bağlayır. Daha sonra bir il gözləməyə başlayır. İl bitib, vədə yetişəndə şüşə qabı açıb görür ki, qarışqa buğdanın yarısını yiyib, yarısını isə saxlayıb. Hazreti Süleyman qarışqadan buğdanın hamısını niyə yemədiyini soruşur. Qarışqa da, "Sən məni bu qabın içərisinə qoymadan əvvəl, uca Allah mənə hər zaman öz ruzimi verirdi. Mən də ona güvənərək il boyu rahatlıqla bir buğda dənəsini heç nəyi fikirləşmədən yeyib bitirirdim. Çünki mən bilirdim ki, o məni heç vaxt unutmaz və ruzimi gecikdirməz. Amma sən bu işi öz üzərinə götürəndə açığı sənə o qədər də güvənmədim. Düşündüm ki, bu aciz bir insandır. Hər an hər şey ola bilər. Bəlkə də bir gün məni unudar, yeməyimə ehtinasız yanaşar və mən aclıqdan ölə bilərəm. Ona görə də buğdanın yarısını yiyib, yarısını da özüm üçün ehtiyat saxladım," deyir. Bəli, əziz dostlar, ruzunu verən Allahdır. Ona inanan, ona güvənən ruzisindən narahat olmaz. Yetər ki, biz ruzimizi halal yoldan qazandığımıza diqqət edək.